Prezident İlham Əliyev sentyabrın 24-də Neftçalıya səfər zamanı 110-35-6 kilovoltluq Neftçala yarımstansiyasının açılışında iştirak edib. Bu yarımstansiya həm əhalini, həm də yeni kənd təsərrüfatı və sənaye müəssisələrini fasiləsiz və keyfiyyətli elektrik enerjisi ilə təmin edir. Əvvəllər köhnə binalardan ibarət idi yarımstansiya və tez-tez havalar küləkli keçəndə, tez-tez işıqlar sönürdü, biz əziyyət çəkirdik. Amma hal-hazırda yeni yarımstansiya istifadəyə verilib və bundan sonra bizim sıxıntılarımıza son qoyulub. Əhalinin elektriklə bağlı problemlərinə son qoyan Neftçala yarımstansiyasında 40 megavat gücündə 2 transformator quraşdırılıb. Açıq və qapalı paylayıcı qurğular inşa edilib. Bu qurğularda müasir standartlara cavab verən elektrik avadanlıqları, elektron tipli avtomat reli mühafizə sistemləri qurulub. Yarımstansiyada növbətçi işçi heyəti üçün müvafiq olaraq mühafizə, texniki xidmət və idarə etmə otaqları da inşa edilib. Lazımı şərait yaradılıb. Ölkə başçısının iştirakı ilə istifadəyə verilən 110-35-6 kilovoltluq Neftçala yarımstansiyası əhalinin keyfiyyətli elektrik enerjisi ilə təmin edilməsi ilə bərabər rayonda inkişaf edən sənaye potensialı da nəzərə alınıb. Bu stansiyada ən müasir tələblərə cavab verən elektrik ölçmə cihazları quraşdırılıb. Rayonda sənaye tutumlu sahələrin elektrik enerjisinə olan tələbatını tam ödəyəcək bu stansiya eyni zamanda rayonun perspektiv inkişafı da nəzərə alınıb. Yeni yarımstansiyanın işi rayonun qarşıdakı 30 ildə iqtisadi inkişafına və əhali artımına uyğun hesablanıb. Hazırda yarımstansiya əhali ilə yanaşı sənaye müəssisələrini və sosial obyektləri də elektrik enerjisi ilə təmin edir. Rayonun su təsərrüfatını elektrik enerjisi ilə təmin edən 35 kilovoltluq yarımstansiyanın məhz Neftçala yarımstansiyasından qidalandırılması nəzərdə tutulub. Bundan əlavə Neftçalada yeni yaradılan sənaye məhəlləsi də elektrik enerjisi bu yarımstansiyadan veriləcək. Sənaye məhəlləsinin tələbatı 5 megavat təşkil edir. Həmçinin Neftçala yarımstansiyasından rayonun böyük bir hissəsi, xüsusən də dövlət əhəmiyyətli obyektlər, sənaye, təhsil, tibb və məişət təyinatlı obyektlər və əhali elektrik enerjisi ilə təmin olunur. Yarımstansiyada bu yaxınlarda 2 ədəd 40 vat transformator qoyulubdur. Bu transformatorlar Səlyan 115-6 yol yarımstansiyadan qidalanır. Bu yaxınlarda 111-ci Neftçala xətti, 2-ci Neftçala xətti məftilləri dəyişilib, tam istirama qoşulubdur. Son 2 ildə Neftçalanın elektrik sistemi yenidən qurulub, 35-6 kilovoltluq yeni şəhər yarımstansiyası tikilib. Eyni zamanda 35 kilovoltluq Xoşçobanlı yarımstansiyasına əlavə transformatorlar quraşdırılıb. Bundan başqa 35 kilovoltluq Bankə, Xıllı və Xoşçobanlı yarımstansiyalarında da ciddi təmir işləri aparılıb. Rayonda 43 kilometrlik 110 kilovoltluq, 7 kilometr 35 kilovoltluq, 45,5 kilometrlik 16 kilovoltluq izolyasiyalı naqillər xətti çəkilib. Ümumilikdə 5 kəndə və şəhər mərkəzində 0,4 kilovoltluq şəbəkələrdə tam kabelləşmə işləri aparılıb. Neftçala elektrik şəbəkəsinin yeni inzibati binası da inşa edilib. Burada əməkdaşların fəaliyyəti üçün hər cür şərait yaradılıb. Elnur Quliyev, Amit Məmmədov, Tural Qurbanov, Xəbərlər. İşıqlı Azərbaycan layihəsi çərçivəsində Şəmkir rayonunun da elektrik sistemi yenidən qurulur. Bununla da əhali fasiləsiz elektrik enerjisi ilə təmin olunur. Hazırda rayonda yeni elektrik yarımstansiyaları və transformator məntəqələri tikilir. Bizim Muxtarə kəndində də köhnəlmiş işıq dirəkləri yenilərlə əvəz edildi. İşıq transformatorları yenilərlə əvəz edildi və bu kənddə hal-hazırda işıq problemimiz yoxdur. Əvvəllər hava küləkli olduqda, yağışlı olduqda işıqlarımız sönürdü, kənd əhalisi bundan narazılıqlarını bildirirdi. Ancaq hal-hazırda bütün bu sahələrdə heç bir çətinliyimiz yoxdur. Azər İşıq Açıq Səhmdar Cəmiyyətinin apardığı yenidən qurma işlərinin nəticəsində Şəmkir rayonun əhalisi fasiləsiz və keyfiyyətli elektrik enerjisi ilə təmin olunub. Təkcə bu il rayonun elektrik şəbəkəsi üçün yeni idarə etmə və nəzarət mərkəzi tikilib, 147 transformator məntəqəsi müasirləri ilə əvəz olunub, 2181 sayğac dəyişdirilib, 285 yeni sayğac quraşdırılıb. Kəndimizdə işıq hər vaxtı külək əsəndə, yağış yağanda sönürdü. Ona görə ki, onun sayıqları hamısı ağaçdan idi, 1947-ci ildə tikilmişdi, çalınmışdı. Allah bizdən Respublikanın başçısı, prezidentimizə can sağlığı versin ki, o bizim kabellərin dəyişilməsində, işıq sayıqlarının dəyişilməsində o bizə 100% kömək elədi
Və indi 24 saat biz işıq alırıq. İşıqlarımız daha sönmür. Əli Yaqublu kəndində 14790 metr sib kabel xətti çəkilib. Bu kənd də aid olmaqla Şəmkirdə son 2 ildə 1505 ağac dayaq dəmir beton dayaqla əvəz olunub. 25 kilometr uzunluqda naqil yenilənib. Bununla da əhali fasiləsiz elektrik enerjisi ilə təmin olunub. İşıqların qışda da sönməməsinə təminat verilir. Bunun üçün elektrik sistemi yenidən yoxlanılır. Ehtiyac olduğu halda təmir bərpa işləri görülür. Nurəddin Rzayev, Almamət Nəbiyev, Səmayə Quliyeva, Bəhruz İftəliyev xəbərlər.